Həftənin sonundusa, demək, Azercan'ın da onun doğurduğu bəzi sualları nəzərdən keçirməy vaxtıdır. İki jurnalistə ölkəyə buraxmamağının arxasında dövlət ərkanının hansı incəlikləri gizlənib? Filip Richerin böyucə səfərinə Gürcüstandan başlayıb belə Gürcüstanda da qurtarması nə ilə bağlı idi? Ermənistandakı seçki kampaniyasında təhqir və aqressiyanın yüksək dozası necə izah oluna bilər? Həftənin əsas hadisəsini qısa məzmunlu bir cümlə ilə belə təsvir etmək olar: Pandemiya bitdi, futbol başladı. Əlbəttə də Avropa çempionatının başlaması sözünün tam anlamında pandemiyanın bitməsi demək deyil, amma nəzərə alsaq ki, ötən il baş tutmalı olan futbol bayramı məs koronavirusa görə təxirə salınmışdı. Onun keçirilməsi istər-istəməz həyatın əvvəlki axarına qayıtması ovqatını yaradıb. Bakıda da həmçinin həftə sonu olmasına baxmayaraq nəqliyyat işləyir. İrəti ticarət mərkəzləri, idman zalları, çimərliklər açılıblar. Üstəlik dünən xeyli müddətdən sonra ilk dəfə olaraq koronavirusdan ölüm halı da qeydə alınmadı. Sanki pandemiyanın bitdiyini futbolla bayrama elirik. Mənə yubiley keçirmək düşmür. Bu söz eyni zamanda futbol üzrə Avropa çempionatına aidd imiş. Keçən il qitənin ən böyük futbol yarışının 60 illik yubileyi olmalı idi. Fəqət Kovid imkan vermədi. Ona görə 1 il geciksə də adını dəyişməyən Avro 2020 bu il 10 ölkə və 11 şəhərdə keçiriləcək. Yadasınız ki, qitənin 1960-cı ildə baş tutan ilk çempionatında SSR qalib gəlmişdi. İkinci əlamətlər cəhət budur ki, il yarımdır sürən və futbolun yaraşığının azərkiş olduğunu bizə sübut edən səssizlik dövrü başa çatır. Çempionatın oyunlarında stadionlara məhdud sayda olsa da azərkişlər buraxılacaq. Amsterdam, Buxarest, Glasgow, Kopenhagən, London, Roma, Sevilla stadionları 25%-dən 45%-ə qədər, Bakı və Petroburqda 50% dol olacaqlar. Yalnız Budapeştin Puşkaş Arena stadionunda bütün yerlər tutulacaq. Çempionatın marağı artıran amillərdən biri odur ki, koronavirus mövsümündən çıxan komandaların nəyə qadir olduqlarını proqnozlaşdırmaq çox çətindir. Üstəlik, bəzi oyunçuların COVID testi müsbət çıxdığı üçün kənarda qalacaqlar. Bu isə gözlənilməzlik əmsalını xeyli artırır. Ona görə də birmənalı favorit yoxdur. Top 5 komandanın arasında Fransa, Almaniya, Portuqaliya, Belçika və Britaniyanın adları çəkilir. Amma bu ölkələrin üçü, Fransa, Almaniya və Portuqaliya eyni qrupa düşüblər. Demək, 5 favoritdən azı biri qrup mərhələsini keçməyəcək. Bakı çempionatın ən populyar 3 şəhərindən biri sayılır. Paytaxtımızda 4 maç keçiriləcək. A qrupunun 3-cü oyunu və 4-də 1 final mərhələsinin bir qarşılaşması Bakı Olimpiya stadionunda baş tutacaq. A qrupuna İsveçrə, Uels, İtaliya və qardaş Türkiyə daxildir. Buna görə də Azərbaycanda əksəriyyətin kimə azarkeşlik etməsini soruşanda təbii olaraq Türkiyə cavabını eşidirik. Qardaş ölkənin futbolçuları da artıq bildiriblər ki, Bakıda özlərini ev oyunundakı kimi hiss edəcəklər, ayrı cür ola də bilməz. İyunun 16-sında baş tutacağı Türkiyə UEL matçını dövlət başçımız İlham Əliyevin həmkarı Rəcəb Tayip Ərdoğanla birlikdə Bakı Olimpiya stadionunda izləyəcəyi gözlənir. Çempionatə uğursuz başlasa da Türkiyə yığması qruptan çıxmağa ən şanslı namizətlərdən sayılır. Mundialardan fərqli olaraq, Avropa çempionatında sürpriz və sensasiyalar adətən təszsiz -təs baş tutdur. Məsəl üçün, 2004-cü ildə Portuqaliyada Yunanların finala qədər gəlib, Luis Figo-nu rəhbərlik etdiyi ev sahiblərini yemələri hələ də hamının yadındadır. Bütün əlamətlərdən belə görünür ki, bu dəfəki çempionat daha maraqlı və rəngarəng -rəng olacaq. Bakının Avropa Çempionatının keçirildiyi əsas şəhərlərin sırasında olması cəmi 7 il əvvəl müharibə aparıb qalib gələn bir ölkənin paytaxtını. Burdakı sabitlik və təhlükəsizliyi dünyaya göstərmək üçün əla imkandır. Amma bəzilər də məhz bunu istəmlədi. Artıq neçə illərdir ki, hər belə tədbir zamanı Azərbaycan Avropadakı xüsusi media orkestrinin Erməni çubuğunun işarəsi ilə çaldığı sifarişli havaların hədəfi olur. İlk dəfə Avropa mediasının Azərbaycana qarşı kampaniya xarakterli hücumunu biz hələ təxminən 10 il əvvəl Nabuko layihəsindən imtina olunan dövrlərdə görmüşdük. Baxmayaraq ki, ABŞ və Avropanın marağına uyğun olsa da, onlar özləri layihənin reallaşması istiqamətində heç bir reallaşdırmatmırdılar. 2009-cu ildə Türkiyə və Rusiyə Cənub axını haqqında razılığa gələndən sonra məsələ ümumiyyətlə aktuallığını itirdi. Bundan sonra Azərbaycan Cənub dəhlizini reallaşdırmaqla Nabukqonu ortaya atıb meydanə girməyənlərə göstərdi ki, ideyanı həyata necə keçirmək lazımdır. Amma bütün bu proses Avropa mediasının tamamilə haqsız yerə ölkəmizə qarşı informasiya hücumları elə müşahidə olunmuşdur. 2012-ci ildə Bakıda Eurovision keçirilən həfədə artıq hazır taktikalar var idi. Diqqəti musiqi bayramından yayındırmaq üçün Avropa mediyası, insan hüquqları, söz azadlığı kimi qurama bəhanələr tapıb Azərbaycana kütləvi hücuma keçdi. O zaman biz heələ də mövzunu tutmamışdıq. Bir çaşğınlıq var idi. Nəyin və niyə baş verdiyini tam anlamaq olmurdu. 2015-ci ildə ilk Avropa oyunları Bakıda təşkil olundanda vəziyyət daha ağır formada təkrarlandı. Bu Avropa üçün əsl idman bayramı olsa da, kimlərsə onun Azərbaycanın mənfi yöndə təqdim edilməsi kampaniyasına çevrilməsi üçün gizli komanda vermişdilər. Onda biz barmağımızı dişlədik. Hər dəfə ölkənin nüfuzuna, imicində müsbət təsir eləyəcəyi hadisələrin fonunda qaralama kampaniyası aparılırsa, demək təsadüflərdən söhbət gedə bilməz. Burada qanunauyğunluq var. Həqiqətən, bu tendensiya 2016-cı ildə Formula 1 yarışlarının ilk Bakı Grand Prix-si zamanı da özünü göstərdi. Yenə də eyni dəst xətt, eyni məqsəd. 2017-ci ildə Bakı İslam Oyunlarına ev sahibliyi eləyəndə yenə də uydurma bəhanələrin üzərində qurulmuş media hücumlu kampaniyası ilə üzləşdik. Nəhayət 2021. Futbolçu da Avropa çempionatı 7 il əvvəl ölkənin qanunlarını pozduğuna görə qara siyahıya salınan bir erməni şərhlçi əsas şərhlçi rolunda çıxış eləyir. İki jurnalist, daha doğrusu formacı jurnalist, məzmunca erməni olan iki idman şərkçisi Avropa çempionatının Bakıda keçirilən oyunlarına buraxılmadılar. Bunlardan biri Match TV-nin əməkdaşı Nobel Arustamyan, ikincisi isə Mikhail Musakovskidir. O Bakıda keçirilən Uels İsveçrə maçını öz kanalı üçün şərh edəcəydi, amma aeroportdan elə gəldiyi təyyarə ilə də geri qaytarılıb. Çox dəyirdin. Bəs sən yol çəkməyə, gedəcəksən başı utmadın Arzu İsmayıl. Çağla landı, aylandı, səni oyandı. Bəs Bunların hər ikisinin Azərbaycan qarşısında ciddi bir günahları var. 2014-cü ildə bizdən icazə almadan işğal altında olan Qarabağa gedərək orada gənclər arasında futbol turnirinə qatılıblar. Marağlıdır ki, Masakovski günahını başa düşərək çox da dərində getmədən öz Telegram kanalında belə yazdı. Əsas suala birbaşa cavab verirəm. Bəli, Qarabağa getmişəm. Əsas səbəb pasportuma ötən əl vurulan erməni ştampı yox. Qarabağə getməyimdəsə, onda Azərbaycan sərhədlərinə heç bir sualım yoxdur. Sualım Təşkilat Komitəsindədir ki, qara səyahət düşməyim haqqında niyə vaxtında mənə xəbərdarlıq etməyiblər? Digər şərhçi, daha doğrusu, şərhçi Nobel Arustamyan isə əsl Erməniyə yaraşan tərzdə şortikini başına çəkdi. O, 2014-cü ildə işğal altındakı Qarabağda futbol turnirini təşkil edənlərdən biri olub. Buna görə də haqlı olaraq Xarici İşlər Nazirliyimizin qara siyasətinə salınıb. İstənilən ölkə belə edərdi və etməli idi də. Amma Erməni Arustamyan və çalışdığı kanalın rəhbəri, anası Erməni Tina Kondelaki bu hadisədən Azərbaycana qarşı kampaniya başlatmaq üçün istifadə etdilər. Avropadakı Erməni diasporası da onların atdığı passı dərhal tutub hücuma keçdi. UEFA-nın qaydalarına görə, əgər ölkələrdən biri kimisə qara siyahıya salıbsa, bütövlükdə federasiya onu çempionatdan kənarda saxlamalıdır. Amma görünür, bu dəfə UEFA söz-söhbətin böyüməməsi və siyasi qalmaqala çevrilməməsi üçün Arustamyanı akkreditasiya etdi. O, Azərbaycanə buraxılmasa da, başqa ölkələrdəki oyunları izləyə biləcək. Bu, haradasa barışdırıcı qərar sayıla bilərdi, əgər qarşı tərəfdə duranlar ermənilər olmasaydı. Təəssüf ki, onlar Rusiya və Qərb mediasında bu faktdan da Azərbaycana hücum üçün faydalandılar. Amma onlara ən yaxşı cavab Çempionatın Bakıdakı oyunlarının necə yüksək səviyyədə keçirilməsi olacaq. Niyə Qərbdə və Rusiyada sualı bu şəkildə qoymaq heç kimin ağlına, daha doğrusu dilinə gəlmir ki, günah əslində kimdədir? Erməniliyini jurnalistliyindən üstün tutaraq bir dövlətin ərazi bütövlüyünə hörmətsizlik edən şəxsləri də yoxsa onları arzuolunmaz elan edən ölkədə. Ardashtamyan 2014-cü ildə Azərbaycan ərazisində jurnalist kimi yox, erməni kimi gəlmişdi. İndi də Avropa çempionatında jurnalistli yox, ermənlik eləyir. Bu məsələdə prinsipiallıq başqa şəkildə göstərilməli idi. Məsələn, UEFA Azərbaycanın qanunlarını pozmuş erməni jurnalistlə bağlı prinsipiyal mövqedə duraraq onu akkreditasiya etməyə bilərdi. Bu ona başucallığı gətirən ədalətli mövqe olardı. Vəfa göstərən idi ki, fair play qaydalarına meydandan kənarda da əməl eləyir. Amma indiki halda o da Avropanın bütün qurumları kimi ancaq bircə məsələdə prinsipiylik göstərmiş oldu, prinsipsizlikdə. Rəsmi Bakı isə əksinə 7 il qəbəl Azərbaycan qanunlarını saymadan Qarabağa gedən şəxsləri bu gün ölkəyə buraxmamaqla bütün dünyaya ibrət dərsi verir ki, bir gün taxta saydığınız qapını da döyməli olacaqsınız və onda hemin qapı açılmayacaq. Ölkəmiz nümayiş etdirdi ki, Erməni pələslərinin arxasında bütün Avropa, lap, bütün dünya dura bilər, amma haqqın da bükülməz qolu, dönməz üzü vardır. Özünə hörmət qoyan hər bir ölkə belə eləyirdi və Azərbaycan da özünə hörmət qoyan ölkədir. Başqalarının xoşuna gəlsə də, gəlməsə də hesablaşmaq zorundadılar. Dövlətlər məhz belə sınaqlardan keçməklə möhkəmlənir, güclənir, nüfuz qazanır, öt kəmləşir, ortaya xarakter qoyurlar. Biz indi həmin mərhələlərdən keçirik. Rəsmi Bakı heç bir səs-küy salmadan həmin iki nəfərlə ölkəyə buraxa da bilərdi, amma buraxmamaqla mesaj verdi ki, bizim üçün dövlətçilik qüruru anlayışı nə qədər əhəmiyyətlidir. Qoy bundan sonra heç kim Azərbaycanın qüruru ilə oynamaq fikrinə düşməsin. Əks halda bir gün qapılar üzlərinə bağlanacaq. 3000 şəhid verib torpağımızı azad eləyib, düşmənin qəddini büküb şərəfimizi bərpa eləyəndən sonra da İki erməni çəpişin qarşısında düzəşdə getmək bu ölkəyə yaraşmazdı. Yaxşı ki də getməmişik. Nə yazılar yazsınlar, bir gün həm Azərbaycanın xarakterini anlayaraq barışmalı olacaq. Dövlət ərkanı belə formalaşır. Üstəlik biz indi bir neçə sferada eyni anda hücumda olan təbəffük və bu epizod bütövlüydə mənzərəni dəyişməyə qadir deyil. Vətən müharibəsi başlayan gündən ta indiyə kimi ermənlər Azərbaycan tərəfdə guya Suriyalıların, Türkiyəlilərin, Pakistanlıların, orqların, yad planetlilərin döyüşməsi haqqında yüzlərlə iddia irəli sürsələr də ortaya bir dənə də real fakt qoya bilməyiblər. Azərbaycan isə Livan'dan gəlmiş muzlu Wiken Elojik ciyanı məhkəmə qarşısına çıxarmaqla bütün dünyaya göstərdi ki, terrorçu kimdir, muzlulardan kim istifadə edir. Alın, sizə etli canlı fakt. Şah və mat. Buyurun, varınızdırsa, siz də ortaya çıxarın amma bu işin ancaq bir hissəsidir. Rəsmi Bakı, 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş Azərbaycanlara amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Lülvik Mqritçyan ilə Alyoşa Xosrovyanı da məhkəmə önünə çıxarıb. İctimaiyyətə açıq şəkildə keçirilən məhkəmədə səslənən ittihamların hər biri ermənlərin alnına qara xəcalət damğası kimi vurulur. Mən çoxdandan bilirdim ki, Lüdvik Mqritçyanın familiyası Lyudvik Mrtshemtitsjanov Cian, Mr. idi. Həmin ona görə də LMM yazmışdılar məhkəmə. O alnısında var idi. Və özünüz də gördünüz ki, məhkəmə zalında mən onu təsdiq etdim ki, bu insan həmin insandır. Eyni zamanda Xosrovaveren oyuşur. Yəni onların Alyoşa deyirlər. Ləqəbləri Alyoşa ilə Lyoxad. Əvvəl Şuşada, sonra Yeravan şəhərində, yəni 1 il 8 ay əsirdə olmuşam. Ə, yəni bildiyiniz kimi mən də o Lütfiqi tanımışam. Elə televizorda göstəriləndə də tanıdım. Sonra da sübutsun gəldim, yaxından da gördüm, tanıdım. Yəni ki, çox xəsadətlər yetirilib, avtomatın arxası ilə vurulub mədəmə, yəni uzun müddət yemək yeyə bilmirdim. Yəni yediyimi qaytarırdım. Yəni barmaqlarım hal-hazırda indiyə kimi donur yana yəni, qışda balaca soyuq olan kimi donur. Bundan başqa, Qarabağda təxribat törətməyə cəhd edən daha 13 erməni terrorçunun məhkəmə prosesinin vaxtı məlum olub. Onlar ötən ilin noyabrın 26-sı 27-sində üçtərəfli saziş imzalanmasından sonra Hadrudda ələ keçirilən və Ermənistanın bu günə qədər də qaytarılmasını tələb etdiyi həmin şəxslərdir. Bu taktikanın qarşısında Ermənistan tam aciz vəziyyətdə qalıb, çünki heç bir adekvat cavab gəlişi verə bilmir. Buna görə də özünü gülünc vəziyyətə salaraq Azərbaycandan Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət etdi. Amma Avropa İnsan Hüquqları Məhkəməsi Ermənistanın 11 vətəndaşının dərhal sərbəst buraxılması tələbini radd etməklə İrəvanı daha da pis vəziyyətə saldı. Bəleləklə müharibə və diplomatiya meydanlarındakı ağır məğlubiyyətdən sonra hazırda Azərbaycanın hüquq müstəvisində başlatdığı geniş hücumun qarşısında Ermənistan tam tərkisləv vəziyyətindədir və hər gün daha ağır zərbələr alır. Bu həftə Amerika Birləşmiş Ştatlarının Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Richet Cənubi Qafqaza Gürcüstandan başlayıb elə Gürcüstanda da bitən bir səfərə gəlmişdi. Səfərin Gürcüstanda başlayıb bu regionda bir dördələr vurub belə orada da qurtarması onun mahiyyətini anlamaq üçün əsas açarlardan biridir. Bütövlüyüdə götürəndə Abış vətən müharibəmizdən sonra yaranmış yeni reallıqda Cənubi Qafqazda qismən itirdiyi mövqelərində yenidən möhkəmlənməyə çalışır. Amma bunu necə, kimin vasitəsi ilə, hansı yolla etsin? Rəker Bakıda olarkən stat Sərhəd məntəqəsində yaşanan gərginliklə bağlı narahatlığını ifadə edib. Eyni zamanda içəri şəhərə gedib Pişrivan şahlar sadayına baş çəkib, təndir çörəyimizdən kəsib, Stat küləklər şəhərinə özü üçün kəşf edib. Vaxtı gətirdiyindən qonaq pərvər Bakı da küləklər necəbədikərdən əsilgəmiyib. Bütün bunlarla yanaşı Philip Ricker Stat mövcud gərginliyin aradan qaldırılması üçün ABŞ-in yardımçı olmaq istəyini vurğulayıb və AT-nin Minsk qrupunun həmsədəli qismində səylərə istinad edib. Bunların hamısı təxminən eyni gücdə olan davranışdır. Çünki indiki mantiqla yanaşdıqda, İçəri şəhərdə təndil çörəyi yeməklə Minsk qrupunu fəallaşdırma təkliflərinin arasında heç bir ciddi fərq olmayacaq. Rəsmi Bakı Qaraqabğun statusu adlı bir problemin olmadığını desə, Minsk qrupu həmin məsələdən yapışmaqla fəaliyyətini aktuallaşdıra bilməyəcək. Hazırda Azərbaycanla Ermənistan arasında çözülməsi lazım olan həqiqətən xeyli problemlər var minalanmış ərazilərin xəritələrinin verilməməsi, sərhəddə təxribatların davam etdirilməsi, demarkasiya və delimitasiya prosesi, kommunikasiyaların açılması, müzakirəsini və həllini gözləyən bir anbar məsələ var. Bir anbar, amma vasitəçiliyi iddiasında olanlar bunların hamısını bir qadağa qoyub olmayan məsələdən yapışılsa, bu prosesi irəliyə aparmaqdan daha çox gərginliyin qalmasına və bulanlıq suda öz maraqlarına uyğun balıqları tutmağa cəhd göstərmək demək idi. Filip Richet Bakıdan sonra gedib Ermənistanın Xarici İşlər Nazirliyində görüş keçirdi və deyir ki, Azərbaycanın silahlı qüvvələri mayın 11-ində olan mövqelərinə geri çəkilməlidirlər. Belə çıxıb demarkasiya prosesi tətbiqinə getməlidir. Ən maraqlısı odur ki, Richet bu sözləri kimə deyib? Çünki hazırda Ermənistanın Xarici İşlər Nazirliyində bir nəfər də başı papaqlı qalmıb axı. Bütün rəhbərlik istifa verib. Belə yanaşma ilə təbii ki, Abşın 44 günlüklü müharibədən sonra regionda yaranan yeni münasibətlər sistemində adekvat yerini tapması çətin olacaq. Məs buna görə əsas qapı kimi Gürcistanə baxılır. Güman ki, Vaşinqton yenidən regionda Rusiya ilə mübarizədə Gürcistanı əsas platforma sədlətməyə çalışacaq. Rickerin orada dediyi, "Əgər Gürcistan ölkədəki siyasi böhrandan tam çıxa bilsə, NATO ilə yaxınlaşmasını davam etdirmə şansını qazanacaq." sözlərini Belə başa düşmək lazımdır ki, əgər Rusiyanın təsirindən çıxmağı bacarsanız, əvvəlki münasibətlərimizi bərpa eləyə bilərik. Hələlik isə NATO-nun növbəti sammitində güclü yer yoxdur. Demək, regionun son geosiyasi mənzərəsi belə görünür. Azərbaycanın öz maraqlarına dayanan sabit və oturuşmuş mövqeyi olduğundan, Abş post-müharibə dövründə bölgədə möhkəmlənmək üçün yeni Gürcüstan və Ermənistan planlarına başlamaq istəyir. Bu partiyanın əsas gedişləri isə yaxın 10 gündə Ermənistanda oynanılacaq. Ermənistanda seçki kampaniyası çox aqressiv keçir. Namizədlər bir-birlərini olduqca ağır ittihamlara, hətta təhqirlərə məruz qoyurlar. Xain, satqın, axmaq, yaramaz, şərəfsiz kimi sözlərin beşi bir qəpikdən sağa-sola səpələnir. Səbəblərdən biri kampaniyanın çox rəngarəng -rəng olmasıdır. 23 partiya və 4 blok qeydiyyatdan keçib ki, Ermənistanın bütün keçmiş prezidentləri və hazırki baş nazir əvəzi də onların arasındadır. Hamısı da böyük həvəslə, sağ yer qoymadan bir-birinə haradan gəldi döşəyirlər. Demək olar ki, həm öz tərəfindən qırmızı xətləri keçir, amma əsas mübarizə sözsüz ki, Paşinyanla Kaçeryanın arasındadır. Əsas təhqirlər də. Mən bilmirəm ki, Paşinyan ocağız imzalayandan sonra nə qədər pamperləyib. İndi hansı haqla kişilikdən danışır? Robik, sən artıq balaca oğlandasan, amma hələ kişi də deyilsən. Paşinyan Serge Sarkisyanın da bostanına ağırdaşlar ataraq onun qumarbaz olduğunu, ududduğu milyonların bir qismini isə insan alverindən qazandığını bildirib. Amma Sarkisyan da azaşın duzu deyil. Bu axlaqsız insana 24 saat vaxt verirəm. Ya o iddiası ilə bağlı faktı təqdim edəcək, ya da özü və ailəsi haqqında. Elə faktlar dərəcədəcəm ki, cəmiyyət onun üzünə tüpürəcək. Onların mübahisəsinə şərəfin var bloqunun lideri Artur Vanetsyan da quşularaq Facebookda başınıyana xitabən yazıb. Qulağaz Ferrari, öz günahlarında o qədər boğulursan, o qədər pillənmisən və tərələmisən ki, hər yerdə iyi verirsən. Demək olar ki, bütün əsas namizədlərin haqqında çox ağır kompromatlar, ciddi ittihamlar var. Maraфона qoşulanların arasında karyerası nisbətən də olsa təmiz qalan bircə nəfər də yoxdur. Sanki seçki yox, yaramazlar müsabiqəsi keçirilir. Etiraslar isə həddindən artıq qızışıb. Belə bir vəziyyətdə seçkidən sonra ilk günlər son dərəcə təhlükəli keçəcək. Əgər nəticələr maraqlı güclərdən hansınısa qane etməsə, asanlıqla ölkədə ixtişaş və toquşma yaratmaları çün geniş imkanlar olacaq. Artıq indidən Erməni siyasətçilər özlərini daha çox kriminal avtoritet kimi aparırlar. Bu cür aqressiv mübarizədən məğlub çıxanları yəqin ki, müsibət gözləyir. Amma qalıbə də həsrət aparmağa dəyməz. Ermənistanda seçkinin nəticələrini proqnozlaşdırmaq hazırda çox çətindir. Çünki ölkə böyük bir fake qazanına dönüb, hər şey saxtalaşdırılır. Hətta sorğuların nəticələri də Üstəlik seçki qabağı mübarizə ilə gedir ki, hər an hansısa gözlənilməz proqnoza yatmayan bir sensasiya ortaya çıxa bilər. Hazırda aydid gözlə görünən mənzərəyə baxsaq, yarı boş zallarda görüşlər keçirən Kaçariyandansa, izdihamlı aksiyalar təşkil edən Paşinyan daha şanslı görünür. Bu da çox maraqlı məsələdir. Dünya tarixində, demək olar ki, müharibəni uzadandan sonra yenidən seçilən siyasətçi, lider yoxdur. Əgər Paşinyan yenidən seçilərsə həmin siyasi adı yazılan nadir şəxslərdən olacaq. Ancaq daha maraqlısı erməni xalqının nə düşünməsi, bunu hansı məntiqlə etməsidir. Paşinyana səs verməklə ermənilər göstərmiş olacaqlar ki, həqiqətən də Qarabağın onlar üçün heç bir əhəmiyyəti yoxdur, olmayıb. Həqiqətən də bilirlər ki, başqa ölkənin torpaqlarını özlərinin haqqı çatmayan əraziləri tutmuşdular. Əks halda öz torpaqlarını itirən şəxsə heç vaxt səs verməzdilər. İndiki vəziyyət onu göstərir ki, erməni xalqı tükənib, qısırlaşıb, ortaya lider, siyasi xadim çıxarda bilmir. Bu qısırlaşma onların heç bir gələcəyinin olmadığının ən aydın şahididir. Həlli isə seçkinin nəticələrini gözləmək, prosesləri izləmək və təhlil etmək lazımdır. Möhkəm olun.